Azərbaycanda ilk dəfə olaraq yaradılması planlaşdırılan Ağıllı Kənd layihəsinin əsas məqsədi kənd sakinlərinin həyatını yüngülləşdirmək və yaşayış səviyyəsini yüksəltməkdən ibarət olacaq. Bunu Reala informasiya texnologiyaları üzrə ekspert Osman Gündüz dedi. Bildirdi ki, dünyanın bir çox ölkəsində reallaşdıran bu layihələrin Azərbaycanda da tərtib edilməsi çox mühüm hadisədir. Yəni bir sıra ölkələrin təcrübəsi var ki, deyək ki, Böyük Britaniyada, Almaniyada, Amerikada, Singapurda, Çində, Yaponiyada ayrıca götürülmüş əlahiddə bir sahədə ağıllı kənd deyək ki, formalaşdırıblar, ağıllı şəhər formalaşdırıblar və s. Yəni, belə təcrübələr artıq dünyada var. Bu nəyi özündə ehtiva edir? Nə deməkdir? Yəni, burada şəhərin idarə etməsi, kəndin idarə etməsi, deyək ki, insanların hansısa bir xidmətləri alması, informasiya mübadiləsinin qurması insan amili olmadan, insan amilinin hədsiz dərəcədə deyək ki, aşağı endirilməsindən həyata keçirilir. Ağıllı şəhər, ağıllı kənd deyəndə biz əsasən deyək ki, ağıllı cihazlarda, texnologiyalarda alınan məlumatların, alınan dataların əsasında qərarların qəbul edilməsinlə qurulan bir fəaliyyət sahəsini nəzərə tuturuq. Yəni, bir var hansısa bir sahədə deyək ki, şəhər idarə etməsindən bağlı, xidmətin əldə olunmasından bağlı, müəyyən bir idarə etmənin gerçəkləşməsindən bağlı qərarları insanlar bir yerə yığılıb verirlər. Amma ağıllı şəhər, ağıllı kənddə bunu süni intellekt edir. Elektron, deyək ki, hansısa bir həllər həll edir. Rəqəmsal həllər bunu təşkil edir, gerçəkləşdirir. Və yaxud da bunu demək, belə demək mümkünsə bunu robotlar həyata keçirir və s. Yəni, ağıllı şəhər, ağıllı kənd, deyək ki, ağıllı cihazlardan alınan məlumatlar üzərindən həyata keçirilən bir sahədir. Osman Gündüzün sözlərinə görə dünyanın bir çox ölkəsində olduğu kimi, Azərbaycanda da həyata keçirilməsi planlaşdırılan ağıllı kənd layihəsinin əsas məqsədi var. İndi biz dünya ölkələrinin təcrübəsinə baxsaq, məsələn, mən bunu araşdırmışam, deyək ki, elə ölkə var 300 əhalisi olan kəndi ağıllaşdırıblar, eləsi var ki, 3000-i, eləsi var milyon yarımı. İndi nə bilim, 100 mini. İndi bunların, deyək ki, həmin ağıllı kəndlərin, ağıllı şəhərin statistikasına, göstəricilərinə baxanda görürük ki, burada böyük üstünlüklər əmələ gəlir. Yəni, vətəndaş daha rahat xidmətlər əldə edə bilir. Vətəndaşın, deyək ki, vaxtına, deyək ki, zamanına qənaət olunur. Eyni zamanda enerji ilə bağlı məsələlərə hədsiz dərəcədə qənaət olunur. Çünki burada yəqin ki, yaşıl enerjidən, bərpa olunan enerjidən istifadə olunacaq, deyək ki, bu enerjinin qiyməti digər ənənəvi enerjidən kifayət qədər ucuz olur. Bu kifayət qədər bu resurslardan, enerjidən, digər resurslardan səmərəli, effektiv istifadə də xərclərə təsir edəcək. Eyni zamanda, məsələn, mən hesab edirəm ki, idarə etmə orqanlarının əlindəki belə ağıllı şəhərin rəqəmsal həlləri olacaq, süni intellekti olacaq onların əllərində. Böyük xərclər tələb olunmayacaq. Yəni, əvvəllər hansısa bir qərar qəbul etmək üçün, hansısa bir suvarmanı aparmaq üçün, hansısa bir kənddə, şəhərdə işi görmək üçün resurslar sərf olub, səfərbər olunurdu. Böyük resurslar, deyək ki, texnikalar, nə bilim, insan resursları, fiziki resurslar və s. İndi bunlar minimuma endiriləcək. Yəni, minimuma endiriləndə xərclər kifayət qədər aşağı inəcək. Ağıllı kənd layihəsi həm vətəndaş, həm də investorlar üçün xüsusi imkanlar yaradacaq. Bütün bunların nəticəsində isə insanlar kənddən pul qazanmaq imkanlarına malik olacaqlar. Mən düşünürəm ki, bu investisiya cəlb etmək baxımından, indi şəhərin, kəndin gələcək inkişafı da var. Şəhərin, kəndin gələcək inkişafı baxımından yaxşı datalar əldə olunacaq, yaxşı məlumatlar olacaq. Yəni, qərar qəbul edən insanlar üçün daha aydın təsəvvür yaranacaq. Daha düzgün informasiyalar verəcək ki, düzgün qərarlar qəbul olunsun. İnvestisiya cəlb etmək üçün yerli, xarici şirkətlər üçün daha mümkün şərait olacaq. Yəni, onlar üçün hər şey aydın olacaq ki, mən nə qədər qoyacam, nə edəcəm, nə qədər qazanacam və s. Yəni, istənilən halda ağıllı şəhər, ağıllı kənd həm vətəndaş üçün, həm şəhər kənd idarə etməsini həyata keçirilənlər üçün, həm biznes sektoru üçün, həm investorlar üçün kifayət qədər əhəmiyyətli və faydalı bir fəaliyyət sahəsi olacaq. Ümumilikdə ağıllı kənd layihəsi bir çox mühüm elementləri özündə birləşdirir. Onların arasında məktəblərdə elektron tədris və təlim mərkəzləri, onlayn təlim platforması, elektron tibbi xidmətlər, alternativ və bərpa olunan enerjidən istifadə, ağıllı suvarma sistemləri, elektron və SMS məlumatlandırma daxildir. Bundan başqa ağıllı biznes və təsərrüfatın qurulması məqsədi ilə layihə bazara
rahat çıxış platformaları, təchizatçılar, istehsalçılar üçün daxili və xarici bazara rəqəmsal çıxış, onlayn bank xidmətləri və digər xidmətləri özündə birləşdirir. Qeyd edək ki, dünyada ağıllı kəndlər ideyası Türkiyədə, Qazaxıstanda, Ukraynada, Almaniyada və bir sıra ölkələrdə mövcuddur.